Hər vaxtınız xeyir, ölkə başçısı birbaşa sizə səslənirəm. Mənim gənc yaşımdan qazandığım nailiyyətlər, bu medallar bu da, bu diplomlar, bu da gələndən sonra mənə verdiyiniz fəxri fərma. Bundan başqa heç nə vermirsən, bunları yiyə bilərəm mən, ölkə başçısı sizlə mən, birbaşa. Bunlar, gedirəm hansı bu sənin o orqanlar var, burada sosiala, icra başçısına, hara gedirəm, deyirlər, hansı öz qohumları, öz rayon balaca bir yerdə hamısını da tanıyırıq. Öz batısı oğlu, öz qardaşı oğlu, nə bilim, öz iyidəcənidir. Nə, deyir, cəhənnəmə gedibsən, müharibəyə, qaramazara gedibsən. Deyirəm, qaziyam, müharibə iştirakçıyam, nə ilə dolanım. Mən 240 neçə manat, 241 manat yol şeyində kartım var idi kommunal xidmətdə. Müharibəyə gedəndən sonra ondan da olmuşam. Mən burada müharibəyə könüllü rabitə, siviyyat, kəşfiyyat bölünə gedəndən sonra onu da kəsiblər. Mənim gənc yaşından qazandığım nailiyyətlər bunlar, diplom, medal. Bu sən qazilər, mən sənin üçün bir də səfərbəyli elədim, könüllü cəlb oldum, ölkəm üçün bunu eləmişəm. Siz mənə nə eləyibsiniz? Gələndən sonra bir qəpi vermişəm, işığın, qazın, pılın, nə ilə verməliyəm mən? Ha, biz burada boğulduk. Məni bu dəqiqə sən cinayətə cəlb edirsən. Gedəndə o dediyin orqan işçiləri ki, cərə gedirsən müharibə cəhənnəmə, mən məcburam ki, ermənini öldürdüyüm kimi onların da ya öldürəm, ya özümü boğub burada nəsə eləyəm. Bezin töküb yandıram. Niyə baxmırsan? Görsən, bilmirsən biz nə ilə dolanmalıyıq. Görmürsünüz? Nazirlər, deputatlar, hara baxsan? Böyle danışmağa bir şey, yani mən buna baxmalısan, ya baxmalısan gündə bir qazi özün asır, edam eləyir, biri körpüdən atır. Ara baxsan, görmürsən bularsa, ha? Baxın da buna. Bu mənim medallarım istəmirəm, verirəm özü o vayni bileti ya da mənə yol pulu ya nəyisə, şeylər, çıxın bu ölkədən çıxın gedin, istəmirəm sənin. Bu Azərbaycan, yenə də Azərbaycan problemi olsa, hansısa ölkədən davası olsa gələrəm. Öz anama, nə bilim, nəslimə görə, qeyrətimə görə. Yəni, ondan biz qalan döyürük. Amma sizin də qeyrətiniz olsun, baxın da. Niyə baxmırsan? Hansı orqana geçsən, dircərə geçsən, müharibə cənimə. Çünki o, görməyir bax o çətinliyi. O çətinliyi görənlər özləri bilir mən nədir. Amma atsız, nə çəkmişi. Deyir, gedibsən, borcun idi, gedmə. Nə borcum idi? Əskərlik olmuşam, əskərlik vaxt aprel müharibəsi olub, onda da iştirak eləmişəm. Gəlmişəm, bu dəqiqə məni çağıran yox idi. Sərhəd qoşunda olmuşam. Bütün o orqançilər bilər, sərhəd qoşun çağırır, könüllü məhz qeyrətimə sıxışdırmadım. İki qardaş, atam da yazılmışdı, gözdən əlildi, onu aparmadılar. Bir yük maşını vardı, onu da apardıq, o da partladı. Nə ilə dolanmalıyam mən bu dəqiqə? Niyə baxmısan, hara baxsan? Mən demək istəyirəm ki, bu müharibədə yan mənə düşən 5 rayonda iştirak eləmişəm. Yəni, adlarını saymaq deyəndə ki, hamısı yazılı, vayni biletmədə 5 rayonda iştirak eləmişəm. Mən bunları neynirəm bu dəqiqə? Niyə baxmırsan, niyə bilmirsən, işıq bılın, qas bılın, nə ilə ödəməliyəm mən? Bu, mənim 24 yaşım var, bir dəqiqə mən o problemi çəkməli döyürəm neft ölkəsində, qaz ölkəsində. Hamısı sən yeməli döyürsən, mən də yeməliyəm. Çünki mənim də ölkəmdir. Bizim ölkəmizdə qazilər, şəhid ailələri bizə də çatmalıdır nəsə. Tək bu orqanda oturanlar yeməli döyür. Bu nefti, qazı, nə bilim, bu... Var bu, bilirəm də, məlumatımız var. Yəni, mənə düşən budur, idman, bayrağı yüksətmək, müharibəyə getmək getdim. İndi bax da mənə, ara baxsan. Əmək və əhalinin Sosial Müdafiə Nazirinin yolladığı bu Cəlilabad rayonuna sosial müdür Fərasim. Bu, akazvası başda səfiyin biriymiş, dəliymiş, anormaldır, bunun başı çatmır. Çünki mən onun dəfələrcə qəbulunda olmuşam, demişəm, nailiyyətlərimi də göstərmişəm, aparmışam özümdən bu diplomu və qaziyəm. Deyib, cərə gedibsən müharibəyə, 5-də cəhənnəmə. Bunun başı çatmır. Bu, səfiyyə bura nəyə yollayıb sən, müdafiə naziri? Yəni, bu anormalı, bu şəhid ailəsi gəlir, mən dəfələrcə orada olmuşam, qazilər gəlir, bu... Bizə verdiyi cərə gedirsən 5-də cəhənnəmə. Mən buna dərdimi deyirəm. Deyirəm, vəziyyət acınacaqlıdır, işıq, qaz. Yəni, sosial müdafiəsən də sən bizə baxmalısan günü bu gün. Sənin vəzifən, işin, sənə nə yollayıblar bura? Bizə baxmaq üçün. Bu, mənə deyir ki, bu deyək, hökumət başçısı ayırmır sizə belirləmə. O, mənim məlumatım var ki, ayırırlar, baxırlar. Amma bunu mənə verdiyi cavab deyir, 5 cərə gedibsən 5-də cəhənnəmə. Bunun başından bir güllə əksidir, valla.